Salam değerli Yeni Müsavat izleyiciləri. Biz bugün də Cəbhənin Füzuli istiqamətindəyik və Alxanlı kənd ərazisində. Dünən də məlumat vermişdik, axşam saatlarından etibarən Ermənistan silahlı qüvvələri Füzuli rayonunun Alxanlı kənd istiqamətində ağır artilleriyadan ateşləri davam etdirir. Və burada bir əkin sahəsidir. Bura bir raket zərbəsi endirilib. Yaranan çuxurun dərinliyi təxminən 6 metrdən çoxdur. Radiusu isə təxminən belə deyə bilərik, 15 metrə yaxın olar və raketin qalıqları bu ərazidən ən azı 30-40 metr məsafəyə dağılıb. Təkcə Alxanlı kəndinə yox, aşağı Kürmahmudlu kənd ərazisinə də bir raket zərbəsi endirilib və görürsünüz, sentyabrın 27-sindən başlayaraq Ermənistan silahlı qüvvələri cəbhə boyu olan kəndlərimizi, fərdi yaşayış evlərini atəşə tutur və bugün də atəşkəsin 5-ci gün olmasına baxmayaraq yenə də kəndlər, fərdi yaşayış evləri atəşə tutulur. Azərbaycan silahlı qüvvələri isə düşmən mövqelərini layiqli cavabını verir və yəqin ki, bu kameraya da düşür səslər, eşidirsiniz, bu istiqamətdə döyüşlər indi də davam edir. İmanım Sirxan Beycaoğlu. Gecə saat olar 7, 8-də 5 dəqiqə, 10 dəqiqə işləmiş, gördük, uğuldaya gəlir. Gəldi, düşdü buraya, özümüz də gəldi, kərrəndi, arvad uşaq da evdə idi. Qayıtıb bir də getdi arvad uşağın yanına. Heç nədən qorxmuruq, Allah ordumuzun canını saxlasın. Bu, prezidentin qarşıdır belə. Bu, sizin düşən evlə bura məsafə nə qədərdir? Bu görünən ev sizindir? Onun aşağısındadır, daha ağ binə görür ki, budur. Nədir, əkin sahəsi olub? Əkin sahəsidir. Yerli tamamdır. Bəli, əkin sahəsidir. Yəni, amma indi 27-sindən bu istiqamətə döyüşlər başlayıb. Amma yəni gün, belə deyək də, günün birinci, ikinci yarısında burada əkinlə məşğul olur insanlar, burada olur yerli tamamdır. Olur, hamısı tərəvəzi, nə bilim, heyvanlarına, töyük, zeynə, maldarına olan hamısı evin deşiyində. Bu, Çuxurun o tərəfində də biraz əvvəl gördük kənd cəmaatı getdi. O tərəfdə də əkin sahələri var. Deyil hava görkən sahə verib o yatcanı. Onun o tərəfi çuğundur sahəsi. Ondan ona pambıqdır. Cəmaat becərir. Qorxmuruq özümüzə şükür Allah'a. Heylə ordumuz var. Fəxr eləyir bizim heylə ordumuz var. Sağ ol. İndi ev eşiyi də dağıdıb heç. Ev qurban olsun bizim orduya.